Beynəlxalq Boks Assosiasiyası tərəfindən mükafat fondu da var. Çəki dərəcələrindən asılı olaraq müxtəlif mükafatlar nəzərdə tutulubdur. Onlardan ən yüksəyi üçün qalib, deməli, əsas döyüşdə $300,000 nəzərdə tutulub qalib idmançı üçün. Eyni zamanda ikinci main event dedikləri əsas döyüş bizim Məhəmməd Abdullayevin iştirakı ilə keçiriləcək, onun kolumbiyalı rəqibi ilə keçiriləcək döyüşdə də orada da qalib üçün $50,000 məbləğində mükafat nəzərdə tutulubdur. Amma əsas önəmli odur ki, bu döyüşdə qalib olandan sonra növbəti döyüş artıq bir döyüşə qalibiyyət üçün mükafat fondu $300,000 yaxın olacaqdır və getdikcə bu rəqəm artacaq. Həmin o dünya çempionu titulunu əldə edərsə və onun müdafiəsi üçün növbəti mərhələdə artıq döyüş mükafat məbləği $1,000,000-a qədər qaldırılacaq.